və mütləq olduğunu bildirir, ya daha doğrusu olan bir şey qəti olur. Yəni, şübhəyə yol vermir. Nəticə etibarında möhkəm dəlil sayılan bir şey qətidir. Misal, Allahın tək olması, tövhidi qəbul etmək, şirki inkar etmək, şirkin küfür olması qətidir. Zənni dəlil isə zəifliyi və ya umumiliyi və ya ehtimala dayandığı halda zənni dəlil ehtimal olunur. Yəni, əminlik vermir zənni dəlil. Məsələn, hədislərin səviyyəsi barədə zənn. Bəzilərində güclü görünür, bəzilərində zəif görünür. Bu isə zənni dəlildir. Yəni, zənn termini burada artıq qüvvəyə minir. Qəti dəlilin növləri isə bunlardır. Qəti nas. Mətni qəti olan, açıq ayə və ya səhih hədis ki, mənası və hökmü şübhəyə əsla yol vermir. Misal olaraq, Allaha iman etmək, Allahdan başqa məbud olmamasını, bunların hamısı qətidir və inanmaq lazımdır. Qəti icma isə alimlərin bir mövzuda razılığı, ümumi icma, yəni hər bir bütünlüklə icma etməsi, müəyyən sahədə, müəyyən bir şeydə hökmü qətiləşdirilir. Yəni, qəti olur. Misal olaraq da başqa bir şey deyəcək, qəti dəlildən çıxan qəti hökm. Bu necə olur? Bəzən bir mətndən çıxarılan nəticə həm məna, həm də hökm baxımından qatidir. Xülasə ki, qəti dəlildə əsaslanan hökm dəyişdirilə bilməz. Onun qarşısında isə üzr heç vaxt qəbul olmaz. Bu qətidə istifadə olunan qaydalardır. Qəti olan şeylər bunlardır. Zənni dəlilin növləri isə dərəcələri həmişə fərqli olur. Çünki o, vahid olan bir şey deyil, o dəyişkən bir şeydir. Məsələn, məşhur, qüvvətli zənn, zanni qabil deyilir, güclü, ehtimalla malik, amma tam qəti olmayan dəlil. Misal olaraq, sahabələrin rəvayətlərin fərqli olması, şərhləri fərqli olması. Məsələn, orta zann. Orta zann nədir? Yəni, zanni muadadil deyirlər buna. Həm tərəflər üçün əsas ola bilər. İxtilaf burada təbii ki, sayılır. Yəni, burada ixtilaf keçərlidir. Məsələn, deyə bilərik, zəif zənn. Bu nə zaman baş verir? Buna da zanni dail deyirlər. Təməl üçün kifayət deyil və ya qərar verməkdə etibarsızdır. Yəni, zənni dəlillər ictihad üçün yer açır. Yəni, yer verilir, riskant var. Çünki burada zənn var, zənn ortaya çıxırsa bunlar keçərlidir. Alimlər zənniyə görə fərqli ictihad edə bilərlər. Yəni, və bu əksər hallarda günah sayılmır. Sonuçta bu zənndir, bu zənn terminində keçəndir. Qəti dəlilin, qəti ilə zənnin əməli nəticələri fiqh tətbiqində istifadə olunma yerləri isə belədir. Qəti dəlil, qəti hökm. Necə olur? Misal üçün, nəticədə təkfir, bidət, iddiası və ya hökmün rədd olunması üçün üzr götürülmür. Məsəl üçün, açıq şəkildə şirk edən insan Allaha şərik qoşması qəti bir küfrdür. Yəni, bunda ixtilaf ola bilməz. İxtilaf olunsa, o insan sapa bilər, Allah qorusun. Zanlı dəlil, ehtiyat babından, mübahisə və yaxud ictihaddan hansısa zənni bir şey varsa, fərqlilik ola bilər. Təkfirə gətirib çıxarda bilməz elə də. Əgər yalnız zənni əsas varsa, yəni zənnə yer varsa, müəyyən fiqhi məsələlərdə, hədisin mətnində başqa mənalar gəlməsi, fərqlilik varsa, təkfirə yol vermək olmaz burada. Çünki burada zənn var. Təkfir məsələsində qaydalar necə istifadə olunur? Üsuliyyət baxışı, yəni üsul necə olunur? Əvvəlcə dəlil müəyyən edilir. Məsələdə qati nas, ayə, səhih hədis varmı? Əgər varsa, nəticə qatidir. Əgər bir insan bundan hansı küfrdə ittiham edirsənsə, əgər varsa, bunların saydıqları bu qatidir.